Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistanın işğalından azad olunan Şuşa şəhərində Türkiyənin Millətçi Hərəkət Partiyasının, Ölkə Ocaqlarının Təhsil və Mədəniyyət Fondunun tikəcəyi məktəbin təməl qoyma mərasimində Azərbaycan Prezidenti İlham Əliyev, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və MHP sədri Dövlət Baxçalının iştirakı planlaşdırılır. Bunu MHP sədrinin müşaviri Memar Ziya Günaydın deyib. Azərbaycana səfərindən danışan müşavir bildirib ki, hazırda Şuşaya yol problemi var və bunu aradan qaldırmaq üçün yeni yol çəkilir. Müşahidələrimizə və keçirdiyimiz görüşlərə əsasən deyə bilərəm ki, işlər sürətlə gedir və yaz gəlmədən bu yolun açılması planlaşdırılır. Prezident İlham Əliyev bizə də mən qardaşımsız Şuşaya getmərəm, birgə gedəcəyik dedi. O möhtərəm Dövlət bəyin də gəlməsini arzu etdiyini və birlikdə təməl qoyulacağını söylədi. Hazırlıqlar bitəndən sonra yol açılışı və sonra iki prezident və Dövlət bəyin iştirakı ilə məktəbin təməlinin qoyulması planlaşdırılır. Ziya Günaydın bildirib ki, məktəbin tikiləcəyi yer hələliyi müəyyənləşməyib. Şuşada diqqətlə kadastr işləri aparılır. Cənab İlham Əliyev qeyd etdi ki, bu işlər nəticəsində məktəbə şəhərin ən gözəl yerində ərazi ayrılacaq. Dövləti talan edən hazırki və sabiq məmurlarla hesab çürübülür. Qaçqın.com-un keçmiş sədrinin talanan vəsaitlərin 15 milyonunu geri qaytardığı bildirilir. Vəzifə səlahiyyətindən tutduğu postdan dövlət malını talamaq, mənimsəmək üçün istifadə edən məmurların cəzalandırılması prosesi davam edir. Təqdirə layiq haldır ki, bu proses yalnız vəzifədə olan deyil, sabiq məmurları da əhatə etməyə başlayıb. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovdan sonra daha hansı məmurların həbs olunacağı hazırda cəmiyyəti düşündürən əsas məsələlərdən birinə çevrilib. Bir müddət əvvəl isə daha bir sabiq məmurla bağlı istintak başladılıb. Söhbət qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin keçmiş sədri, Baş Nazirin sabiq müavini Əli Həsənovdan gedir. Onun bir müddət öncə dövlətin müvafiq orqanlarına çağırılaraq saatlarla dindirildiyi bildirilir. Mənbənin dediyinə görə qaçqın və məcburi köçkünlərin mənzillə təminatı, kommunal xidmətlərə görə ödənişləri və s. istiqamətlərdə yol verilən korrupsiya hallarının araşdırılması üçün aylar öncə təhqiqat başlanılıb. Təhqiqat və araşdırmalar nəticəsində 2 milyard manata yaxın dövlət vəsaiti və xarici yardımların mənimsənilməsinə dair dəlillər aşkarlanıb. Mənbə bildirir ki, Əli Həsənov bu dəlillərlə bağlı dindirilməyə cəlb olunub. Onun qısa müddətdə 15 milyon manata yaxın vəsaiti geri qaytardığı, lakin istintakın dayandırılmadığı qeyd olunur. Qeyd edək ki, qaçqın və məcburi köçkünlərə ev paylanılması, onların kommunal xərclərinin qarşılanması sahəsində ciddi problemlərin olduğuna dair ölkə mətbuatı uzun illər dayanmadan faktlar və materiallar dərc edib. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatına əsasən vəhşi təbiətdə və təsərrüfat quşları arasında yüksək patogen quş qripi xəstəliyinin yayılma arealı sürətlə genişlənməkdədir. Hazırda dünyanın 45 ölkəsində, o cümlədən ölkəmizlə qonşu olan Rusiya Federasiyası, İran İslam Respublikası və Qazaxıstan Respublikasının bəzi inzibati ərazi vahidlərində quş qripi xəstəliyi davam edir. Həmin ölkələrdən 36-sında alovlanma ev quşları arasında baş verdiyindən respublikamızın ərazisinə söz gedən ölkələrdən keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunmaq məqsədi ilə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən diri quş və quşçuluq məhsullarının idxalına, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının quruda yaşayan heyvanların sağlamlıq məcəlləsinə əsasən zonalaşma prinsipi nəzərə alınmaqla müvəqqəti məhdudiyyət tətbiq edilməsi ilə bağlı müvafiq qərarlar qəbul edilib. Vətəndaşlara epizodik vəziyyətlə bağlı diqqətli olmaq, eyni zamanda xəstəlik əlamətləri müşahidə edilən və ya tələf olan quş cəsədlərindən uzaq durmaq, şübhəli hallarla bağlı dərhal aidiyyəti üzrə məlumat vermələri tövsiyə olunur. Azərbaycan və Türkiyə arasında baş tutacaq nota mübadiləsindən sonra
Hər iki ölkə vətəndaşlarının şəxsiyyət vəsiqəsi ilə gediş-gəliş vaxtı açıqlanacaq. Bunu Azərbaycanın Türkiyədəki səfirliyinin konsulu Mürşüd Məmmədov deyib. O bildirib ki, səyahət zamanı köhnə şəxsiyyət vəsiqələri etibarlı olmayacaq. Yəni vətəndaşlar içərisində elektron daşıyıcısı olan şəxsiyyət vəsiqələri ilə səyahət edə biləcəklər. Proses hər iki ölkə vətəndaşlarının işini asanlaşdıracaq. Xatırladaq ki, Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir sayılı protokolun təsdiq edilməsi barədə qanunu təsdiq edib. Qanun Azərbaycan vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində Türkiyəyə şəxsiyyət vəsiqəsi ilə səyahət etməsini nəzərdə tutur. Tarixi mənada fövqəlmilli bir varlıq kimi böyük turandan danışırıqsa, Türkiyənin belə bir hədəf axtardığını düşünmürəm. SSR-nin bir hissəsi olmuş və müstəqil dövlətlərə çevrilmiş ölkələrin bu fikri necə dəstəkləyə biləcəyini başa düşmürəm. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov RBC TV-yə verdiyi müsahibəsində deyib. O, Türkiyənin belə bir məqsəd güddüyünə inanmadığını bəyan edib. Onun fikrincə, bu fonda Azərbaycan kimi ölkələrin xarici siyasətinin mahiyyəti milli dövlətlərini gücləndirməyə əsaslanır. Lavrov Türkiyə ilə bir sıra Orta Asiya ölkələri arasındakı mövcud əlaqələri də şərh edib. Bir neçə respublikamız təmaslarda maraqlıdır, orada xüsusi layihələr təşviq edirlər. Türksöy adlı Türk mədəniyyətinə aid beynəlxalq bir təşkilat var. Həmçinin Türk dilli dövlətlərin parlament assambleyası kimi bir quruluş da mövcuddur. Bunların hamısı artıq uzun müddətli fəaliyyət göstərir. Onların öz planları var, tədbirlər keçirirlər, deyə Lavrov əlavə edib. Lavrovun sözlərinə görə bu fəaliyyətlər mədəni, dil və təhsil ənənələrindən qaynaqlanır. Ermənistanda bölgələrin qubernatorlarına vətəndaşların bugün müxalifətin İrəvanda keçirəcəyi mitingdə iştirakının qarşısını almaq tapşırılıb. Bu barədə PAS nəşri yazıb. Məlumata görə müvafiq təlimat hüquq mühafizə orqanlarına da verilib. Onlara yollara nəzarəti artırmaq tapşırılıb. Qəzet yazır ki, hakimiyyət heç nədən narahat olmadığını göstərməyə çalışsa da, amma əslində belə deyil. Ermənistanın baş naziri Nikol Paşinyana aparılan araşdırmalara əsaslanaraq miting iştirakçılarının sayının çox olacağı barədə məlumat verilib. Düzdür, Paşinyana indi bölgələrdən insanların gəlməsini qadağan etməyin çox çətin olacağını söyləyiblər. O isə hər kəsə mümkün olacağı qədər öz işini görməyə əmr edib, məlumatda deyilir. Qəzetin yazdığına görə bəzi iqtidar yönlü dairələrin nümayəndələri etirazçılarla təhlükəsizlik qüvvələri arasında toqquşmalara nail olmaq üçün təxribata gedə bilər. Xatırladaq ki, bugün Ermənistan müxalifətinin birləşdiyi Vətənin Qurtuluşu Hərəkatı hazırlıq meydanında geniş miqyaslı miting keçirilib. İnsanlıq qrip kimi viruslara qarşı universal daha güclü vaksin icad etməyə tələsməlidir. Çünki bəşəriyyəti daha təhlükəli pandemiyalar gözləyir. O ki, qaldı COVID-19 pandemiyasına, koronavirus məşq yoxlama prosesi kimi gəldi. O, daha dəhşətli pandemiyalara xəbərdarlıq və hazırlıq idi. Bu sözləri Rusiyanın tanınmış həkimi Aleksandr Myasnikov deyib. Qarşıda iki daha dəhşətli pandemiya gözlənir. Bunu alimlər deyir. İki mutasiya olacaq. Birincisi, donuz və ya quş qripi mutasiyaya uğrayıb heyvandan insana sürətlə yayılacaq. İkincisi, bu viruslar insandan insana keçəcək. Ölümcüllüyü yüksək olacaq. Bundan xilas üçün bəşəriyyət yeni preparat və vaksinləri pandemiyaya qədər tapmalıdır. Ehtiyatda nə qədər vaxtımızın olmasını isə heç kim bilmir. Biz koronavirusdakı kimi virus yayılandan sonra vaksini tapmamalıyıq. Bu, faciə ola bilər. Statın sonu. Elə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.